Bir misal gətirmək olar bir cədəqə. Buyurun, buyurun, Əhliman müəllim, buyurun. Belə bir söz eşitmişəm ki, orta məktəbdə müəllim dərs deyirdi. Aha, bəli. Şagirdlərin biri qulaq asmırdı. Qulaq asanların da fikrin pozurdu, müəllimin də. Müəllim baxırdı, baxırdı, atasını da tanıyırdı o uşağın. Deyir, abalansız da səndən adam olmayacaq. Bir iki üç dəfə təkrar eləmişdi bu sözü. Bu uşaq qutarır, orta məktəbi gedir əsgərliyə, əsgəri xidmətini qutarır, girir rastıya da hüquqa, müdafiə eləyir, alim olur, nə bilim, nə. Sonra gəlir öz vətənlərinə, o müəllimin adamları göndərir, gedin o müəllimi çağırın. Çağırırlar, müəllim gəlir. Gəlir indi bu da vəzifə adamında, deyir, müəllim, Əlirza müəllim, mənə deyirdin ki, o vaxtı səndən adam olmayacaq. Görsən, mən nə tər adam oldum, bəs mən aliməm, deyib, oğlan, mən yenə sözümün qüvvəsini deyəm, səndən adam olmayacaq, adam olsaydın, sən gələrdin mənim yanıma, məni bura gətirməzdin. Fikir ver, indi şeirə bax, deyir ki, söydü badama calaq etdilər, söyüd töhrələndi, badam olmadı. Nadana nə qədər üzr istəyirəm, elm öyrətdilər. Nadan alim oldu, adam olmadı. Birinci insan şəxsiyyət olmalıdır. Doğrudur. Birinci. Sənət və şəxsiyyətlər başqa-başqandır. Bəli. Əhrəm əhəm, aşığın üstün cəhətlərindən biri də həm də odur ki, hazır cavab olmalıdırlar da. Bəli. Bir balaca test eləyək. Mən mikrofonu tələbələrinizə ötürüm, götürün zəhmət olmasa. Hazır cavablıqları necə yoxlayaq sizin vasitənizlə? Yox, bunlarda hazır cavablıq... Hələ tezdir. Hələ tezdir. Beşinci kursuz? Üçüncü kurs. Üçüncü kurs. Biraz yol gəlir, qaraq. Da, biraz yol gəlir. Hazır cavablıq da yenilə gəlir, bunu da unutmaq lazımdır. Yaxşı, birazdan biz sizə yenə üstlərik. Yüzdən çox klasik aşıq havaları var, Əhliman müəllim. Onlardan 40-a yaxını. Orta kökdə sazın hansı pərdəsində çalınır? Ruhani? Ruhani orta kökdə. Bir nümunə eşidə bilərik. Bəli. Sizin sazınız hara kökdə? Sən sazın. Ruhani kökündə bir dənə bir balaca. Deməli, 40-a yaxın mahnıya giriş bu formada olur da, ruhani tərzində olur. Mən icazə verin, tələbələrinizə bir sual verin. Bilmiyorum, siz o dərsi keçmişsiniz, yoxsa buyurun. Aşıq yaradıcılığında vokal ifaçılığa iki qayda ilə ayaq verirlər. Səs və sözlə, siz bilirsiniz bunu. Göstərə bilərsiniz bizə bir nümunə olaraq. Əhliman müəllim. Nə tə? Tələbələriniz bir olacaq. Bir də? Aşıq vokal ifaçılığına iki qaydada olaraq ayaq verirlər də vokal ifaçılığında. Səs və söz vasitəsilə. Bir nümunə eşitmək istədim. Buyurun zəhmət. Adınız nə oldu sizin? Şəmsdan. Şəmsdan bəy. Buyurun zəhmət olmasa. Sizin sualınızda cavabı vokal giriş belədir ki, sözsüz. Yəni mahnı səsi tutmaq üçün, yəni köşü dəqiq tutmaq üçün hansısa bir səslə ey deyib mahnıya girmək üçün. Hansı mahnının kökü tutmaq üçün. Amma sözlə giriş, hubala gəlir, xırda bir sözü, bu sözlə girib oxuyub mahnıya giriş olur. Sözlə giriş budur. Nümunə eşidə bilərik, Əhliman müəllim. Ya siz, ya tələbəniz, sizlərdiniz rastəsində. Ah, balayı! Dedim ey gözəl qız, ey qəm kədər, ey hicran olmasa belə qəlbin ey nişanı bəsləyin, dedi ey. Bu tamamilə biz bir-birimizi bir balaca anlaşılmamazlıq oldu. Bu tamamilə doğru sualdır. Burada da düzgün qeyd olunur ki, deməli ki, bu mahniya başlamamış, sözə başlamamış. Bax bu, misal, bu muğamlarda da var. Axyar aman aman aman, hey. Aha, bəli, bəli, məhz bu. Bir belə, bir də var ki, ax balayı.
veyahut ey seher seher bağa girdim, ne bağ bildi ne de bağban. Sözle başlayır mahnı. Bir de var. O siz demiş vakal sesle. Misal. Orada özünün dəmin tutdu elə fərz elə. İndi bir də var. Başlayır. Ha, bunun fərqi buradadır. Misal, Şirvan aşıq havası ilə Qərb aşıq havalarının bir neçələri var ki, hava eynidir, amma adlar ayrıdır. Aha, bəli. Misal, Qaraçı, el havası deyilən havalar var da, elə mi? Şirvanda da bu havanın adına deyirlər Qobustanı. Bunları bir-birindən ayıran ikicə dənə nəfəs. İki nəfəs. Birini qoyuxuyaq biz daha. Hə? Olar mı? Olar mı? Şirvan yolu budur. İndi Qərb aşıq yolu. Yaxşı ilə ey amanı, seçəsən gələyə. Aman ay, aman ay, aman ey. Vurduğu güllərdədir fərq. Mən bir də deyirəm, deyir ki, həyatı ey dərindən, həyatı ey dərindən duymaqdan ötürü, min oddan alovdan kesəsən gərək bu yamanamı. Bak, bu qərbaşıqların xallarıdır. Aha, aydındır. Yəni, bunların aralarında xırda-xırda az-az fərqlər var. Amma bizim bu universitetimizdə təhsil alan tələbələr ki var, Qərb aşıq məktəbinin nümayəndələri, yəni ibtidaisi Qərb aşıq havaları ilə mayalanan tələbələr deməli ki, universitetdə Şirvan aşıq məktəbindən bəhrələnir. Şirvan aşıqlarından, Qərb aşıqlarından bəhrələnir. Amma sənətdə yolunu necə müəyyənləşdirir? Yəni, kursu bitirdikdən sonra, tam ali təhsili aldıqdan sonra... Bu, artıq gedişatda müəyyənləşir. Bəli, gedişatda müəyyənləşir onsuz da. Misal, Fəzail müəllim, Altay müəllim, Nemət müəllim, Samirə xanım, biz bir yerdə işləyirik. Bir 10 tələbələri mənim dərsimdə gəlib iştirak edirlər. Mənim tələbələrim onların tələbələri. O deyək, məharət. Məharət, dur günə nəyə qal, bizə dəyə qal. Onlar da, məharət Şirvan Aşıq mühitinin tələbəsidir. Amma Qərb aşıq məktəbində yaxşı oxuyur. Aynen, güzel. Bax, Şirvanı da oxuyur, Qərbi də. Bu, bunların səsləri yoxdur. Səs, ha, Allah elə deyilir. Mən onu soruşacaqdım ki, yəni burada 3 nəfərin səsi var, yoxsa 2 nəfər. Hə. Qalan tələbələrin sadəcə ifa vasitəsilə. Səsləri yox, bunlar güclü saz ifasılırlar. Bunlardan bir xor nəsə eşidə bilərik. Sazla? Aha, bəli. Onlar sazla bir saz çalsınlar. Buyurun, zəhmət olmasa, gəlin mikrofona yaxınlaşın. Hə, siz buyurun, hamınız. Thank you.
Çok sağ olun, çok sağ olun. Teşekkür ederim. Əziz tamaşaçılarımız Azərbaycan Dövlət İncəsənət Universitetinin tələbələri də hal-hazırda bizim sizin qarşınızda çıxış elədilər. Təşəkkür edirik. Çox sağ olun. Hər bir sənətin başlanğıcındasınız. İnşallah yolunuz uğurlu olar. Əyləşin zəhmət olmasa yerinizə. İmkan varsa biz sizə yenə təkrar müraciət eləyərik. Əhrəman müəllim, Aşıq Əhrəman onu da yazır ki, sanki mənim sinəmdəsən, qarlı dağdan danışsazım. Bu sinəmi yarıb çıxan, gür bulaqdan danışsazım. Ya, girişdə onun araşdıq məllisi. Əhrəman müəllim, bəlkə eşidə sizin çox axı dəyərli poeziya nümunələriniz var. Onlara da bir balaca yer verək. Deyir, sənətkar olmaq çətindir. Nə gətirib xoşa məni? Hər bir yerdə görübdülər telli sazla qoşa məni. Çətin olur el sınağı, elə bil aşırsan dağı, ağır-ağır toy yığınağı salıb bərkə boşa məni. Nəğməm dolanır dillərdə, şad olur çox könüllərdə, əhlimanam məldislərdə çəkibdilər başa məni. Bu sənətimlə yüksəlmişəm, bütün dünyanı gəzmişəm, sözümün yerin bilmişəm, tutmayıblar daşa məni. Əzizəm, deyir, tərk elə, simsarına ərk elə, məclisə elə danış deməsinlər, dur məclisə tərk elə. Şükür Allah ki, hələlik mən o söz deyilmir.